Çox qütblü dünya reallığa çevrilib. İctimai televiziyanın Moskva müxbiri xəbər verir ki, bunu Rusiya prezidenti Vladimir Putin Şanxay Əməkdaşlıq Təşkilatının Astanada keçirilən samitində bildirib. Onun sözlərinə görə Rusiya Federasiyasının təklif etdiyi Avrasiyada əməkdaşlığın və təhlükəsizliyin yeni arxitekturası köhnəlmiş Avroatlantik modelləri əvəz etməsi nəzərdə tutur. Putin qeyd edib ki, Şanxay Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin təhlükəsizliyi bu vəzifəni yerinə yetirmək üçün təşkilatın fəaliyyətində əsas vəzifə olaraq qalır. Rusiya lideri vurğulayıb ki, Şanxay Əməkdaşlıq Təşkilatının regional antiterror strukturu dəyişdiriləcək. Əlbəttə ki, Şanxay Əməkdaşlıq Təşkilatının fəaliyyətində prioritet istiqamətlərdən biri xarici sərhədlərin perimetri boyunca dövlət iştirakçılarının təhlükəsizliyinin təmin edilməsi olub və bu gün də Şanxay Əməkdaşlıq Təşkilatının regional antiterror strukturuna cavab verilməsi ilə bağlı qəbul edilən qərarlar təhlükəsizlik tədbirlərinin bütün spektrinə cavab verəcək. Universal mərkəzin yaradılması, həm də Düşənbədə narkotiklərlə mübarizə mərkəzinin yaradılmasına yönəlib, Rusiya prezidenti qeyd edib. Bundan əlavə Putin, təşkilatın Qazaxıstanda keçirilən samiti zamanı təsdiq edilmiş bu sahədə əməkdaşlıq proqramının Şanxay Əməkdaşlıq Təşkilatının məkanında separatizmə qarşı mübarizəyə töhfə verəcəyini vurğulayıb. Putin çıxışında Ukrayna böhranından da danışıb. O, Ukraynadakı münaqişənin həlli ilə bağlı təkliflərinə görə təşkilat üzvlərinə təşəkkür edib və Moskvanın onları nəzərə almağa hazır olduğunu bəyan edib. Rusiya Federasiyasının təklif etdiyi Ukraynada nizamlama variantı. Əgər Kiyev və onun qərb sponsorları hazır olarsa, hərbi əməliyyatların dayandırılmasına imkan verəcək.